132 menzil. 132 menzilde 21 günde ayağı kıçı olmayanlar, şiller, topallar, gözü çorlar, eller, şahit aileleri kalıplar siz. Məhkəmə qərarı olmadan gəlib suları kəsiblər, 20 gündən artıq qoyublar bizi susuz. İsti suyun artırılmasından bağlı bizə vəziyyətdən heç bir xəbərdarlıq olunmuyor qiymətin artırılmasına. Sonradan bilmişik ki, kağız gələndə bilmişik ki, isti suyun qiyməti qaldırıb. Azərstilik əvvəldən bizə isti suyu 40 qəpiyə verirdi, biz pulumuzu ödəyirdik. Sonradan özləri daxili qərarla qaldırıblar 1 manat 92 qəpiyə. Biz pul ödəyə bilmirik. 50-lilər, əlləri yox, ayaqları yox. Su qoyub bunlar nəsə eləyən vaxtı deyil. Artıq hansı devir deyil ki, biz gedən vanına vedrə qoyaq, uşaq çimizdirə, ya hansı bir işimizi görək. Suya görə qalmışıq böyle. Özüm kaliskadayım. Hər dəqiqə istəmirəm, əlimi soğuk suya vurun. Ucu səsim batırdı, o qədər soğuk suya işləmişəm ona görə. 250 manat pensiyalım, mən onu necə bölüm? Mən başımı yuya bilməm, çimə bilmirəm, nətər edeyim. Metodik hesablamalarla hər bir insana 2 kubdan hesablayırlar ki, yəni hər bir mənzildə neçə sakin varsa 2 kubdan hesablayırlar. Buna da bizim gücümüz çatmır. Yəni aldığımız pensiya bunu ödəmək imkanı vermir. Pulu ödəyirik, deyək ki, mən 20 manat ödəyirəm. Sonra gəlirəm, baxıram ki, o 20 manat silinməyib. 13 manat ödəyirəm, baxıram, 13 manat silinməyib. 4 ildir, 5 ildir bizim sayğaclar işləmir. Gedib şikayət edirsən, deyir bizim balansımıza, deyir. Acaba sənin balansında olmayan pulu məndən niyə alırsan ki?